Sabirin ardınca son zamanlar Azərbaycanla bağlı fikirlərini 180 dərəcə dəyişən Rusiyanın Liberal Demokrat Partiyasının sədri Vladimir Jirinovskinin Bakıya səfəri başlayıb. Jirinovski xəbərçi ekskluziv müsahibəsində Bakıya bağlı təəssüratlarının səfər zamanı daha da dəyişdiyini açıqlayıb. Rus dilinin tədris olunduğu ali və orta məktəblərdən birinə baş çəkən Jirinovski ölkə başçısının qəbulunda da olub. Prezident İlham Əliyev Rusiya Liberal Demokrat Partiyasının sədri, Dövlət Dumasının deputatı Vladimir Jirinovskini qəbul edib. Görüşdə Azərbaycanla Rusiya arasında iki tərəfli münasibətlərin uğurlu inkişafı vurğulanıb. Əlaqələrin möhkəmlənməsində parlamentlər arası əməkdaşlığın rolu qeyd edilib. Söhbət zamanı iki ölkənin ali qanunvericilik orqanları arasında əməkdaşlığın bundan sonra daha da genişləndirilməsi üçün yaxşı imkanların olduğu bildirilib. Vladimir Jirinovski Bakıya səfəri çərçivəsində 23 saylı orta məktəbə baş çəkib. Rusiyanın Liberal Demokrat Partiyası sədri daha sonra Bakı Sulacan Universitetində olub. Azərbaycanlıların rus dilində çox yaxşı danışdığını vurğulayıb. Azərbaycanda ilk dəfədir ki, olan Jirinovskinin ölkəmizlə bağlı təəssüratlar da gözlədi. Jirinovski Bakıda görüşləri ilə bağlı fikirlərini ailəsi ilə bölüşüb. Gözəl şəhəriniz, gözəl xalqınız var. Rəhbəriniz İlham Heydəroğlu da çox gözəl insandır. Azərbaycanla Rusiya arasında münasibətlər də yüksək səviyyədədir. Gözəl mədəniyyət sahibisiniz. Mən qıvamdır ki, burada olmamış. Biz bir-birimizə tanımağa vaxt tapa bilmirik. Qərbə, Afrikaya uçurur, amma yaxın yerlərə getmirik. Bir sözlə, təəssüratlarım gözəldir. Jirinovskinin sabah Milli Məclisdə görüşlərinin olacağı dövlət bayrağı meydanına, həmçinin Fəxri və Şəhidlər xiyabanına baş çəkəcəyi gözlənilir.